Son günlər orta məktəbdə, kollec və universitetlərdə şagird və tələbələrdən sağlamlıq haqqında arayışın tələb olunması ilə bağlı müraciətlər daxil olur. Hətta sağlamlıq haqqında arayışı təqdim eləməyən şagirdlərin buraxılış imtihanına buraxılmayacağı deyilir. RTV redaktor Azəz İstinadən xəbər verir ki, bu barədə təhsil eksperti Kamran Əsədov öz Facebook səhifəsində paylaşım eləyib. Bu istək və tələbin heç bir hüquqi əsası yoxdur. Qüvvədə olan qanunvericilik aktlarına görə şagird ancaq birinci sinifə gedəndə, tələbə birinci kursa daxil olanda, işçi ilk dəfə işə qəbul olunanda sağlamlıq haqqında arayış təqdim eləməlidir. Yəni bu o deməkdir ki, həmin şəxs sağlamdır. Daha şagirddən, tələbədən ildə bir dəfə sağlamlıq haqqında arayışı tələb eləmək olmaz. Çünki heç bir normativ hüquqi aktlarda belə bir hal nəzərdə tutulmayıb. Buraxılış imtihanında isə Dövlət İmtihan Mərkəzi pandemiya dövründə yoluxma ilə bağlı bəyannamə təqdim edirdi. Onu da imtihan iştirakçısı imzalayırdı ki, bütün məsuliyyəti özüm daşıyıram. Sadəcə olaraq təhsil müəssisələri, şagird, tələbə, dərsdə iştirak eləməyəndə ondan mövcud vəziyyəti təsdiq edən xəstəlik haqqında arayış tələb oluna bilər. Yəni həqiqətən də sən xəstə idin. Amma universitet və kollecler o xəstəlik haqqında arayışı üzrlü hal hesab eləyib sizin qayıblarınızı ləğv eləmir. Yəni siz xəstəlik haqqında arayış təqdim eləyib qayıbdan azad olmursunuz. Təhsil müəssisələrinin mütəmadi olaraq təhsil alanlardan sağlamlıq haqqında arayışı tələb eləmək hüququ yoxdur və bu mövcud qanunvericilikdə nəzərdə tutulmur deyə ekspert əlavə edib.